Salam əziz izləyicilərim, mən hal-hazırda Vəfa Doktorun kosmetoloji mərkəzindəyəm. Bura çox möhtəşəm məkandır. Həqiqətən də mən Vəfa xanımı çox uzun zamandır tanıyıram, illərdir tanıyıram, özüm də rəfiqələrim də. Və bu xanımın bir çox filiallarında da illər əvvəl hər zaman gəlmişəm və indi də Xətai filialındayam. Və hər bir xanıma da məsləhət görürəm ki, bura gəlsin, bura çox möhtəşəmdir. Hal-hazırda biz bədən şəkilləndirmə otağındayıq və onu da qeyd edeyim ki, hələ bir prosedurla mənim artıq belimi necə incəltdilər. Onsuz da belim zaten məndə genetik olaraq çox incə idi. Amma çox sevirəm həqiqətən də bədən şəkilləndirməni. Çünki bilirsiniz də biz xanımlar şirniyyatı çox sevirik, yemək yeməyi çox sevirik, özümüzə qulluğu çox sevirik. Amma bir yandan da bədən formamızı itirmək istəmirik. Ona görə də hər kəsə məsləhət görürük ki, gəlsinlər məni kimi. Gözəl belə masaj sevən xanımlar. Mən ildə hadisə demələr ki, 7-8 dəfə masaja gedirəm. Masajı çox sevirəm. Həm çünki beyin dincəlir, əsəblər sakitləşir. Burada da onu qeyd edeyim ki, bu yeni bir aparatdır. Və bu aparatın adını xanım bilirsiniz. Venus'un Melissa Slim aparatıdır. 2021-ci ilində. Çox gözəl aparatdır xanımlar. Onu da bildirim sizə ki, Uzağı 10 seansa istədiyiniz bədəni əldə edəcək, bədən formasını əldə edəcəksiniz. Əməliyyatsız, ağrısız və çox bir tez bir zamanda, hətta deyərdim ki, 40 dəqiqə ərzində, uzağı 1 saat ərzində istədiyiniz formanı əldə edəcəksiniz. Hər kəsə məsləhət görürəm və onu da qeyd edeyim ki, burada bir çox yəni prosedurlar da var. Yəni burada salon kimi də həm fəaliyyət göstərir, həm qaş, həm saç. Xanımlara nə lazımdırsa, bir dənə bura giririk qapıdan içəri və gözəlləşib çıxırıq. Beyninizdə nə tutmuşsunuzsa, dodaq, qaş, üz, gözəllik, hər nə desəz, sırf burada. Vəfa Doktor, kosmetoloji mərkəz və səhifəni də qeyd edəcəm. Sizlərin ay gününüz var olun. İnşallah nəticələri hər həftə sizinlə bölüşəcəm. Təşəkkürlər, sağ olun.